Herkese salam, YouTube kanalıma ve növbəti vloguma hoş gelmişsiniz xanımlar. Vlogun əvvəlini öz bağımızdan açmışam. Öz meyvələrimizi göstərim dedim. Neçə vaxtı çəkim, ərtəliyə dururdum. Artıq məhsulun demək olar ki, sonuna gəlib çatmışıq. Amma bu gördüyünüz gilaslar bizi bütün yayı demək olar ki, təmin elədi. Həyatımızda demək olar ki, hər cürə ağac var, bu isə armud ağacıdır. Amma mənim bağdan, bostandan, ağacdan elə də çox başım çıxmır, bu isə tut ağacıdır. Elə də başım çıxmır, məsəl üçün, bilmirəm də o armudlar yay armududur, yoxsa payız armududur, amma səhv eləmirəmsə payız armudu olmalıdır. Bu isə qara gilasdır. Əslində gilaslarımız bu il biraz belə balaca oldular, cılız oldular. Bəlkə də suları biraz əksik oldu ona görə, çünki səhərdən axşama evdə olmuruq. Əsas da bu işlərə yoldaşım baxır. Sulanması bəlkə gec oldu deyə, susuz qaldı deyə biraz belə cır kimi çıxıb. Amma yaxşıdır, normaldır, yəni belə götürəndə ətlidir, yemək olur. Həm ağ gilasımız var, həm qara gilasımız var. Ağ tutumuz da var, qara tutumuz da var. Bunlar səhv eləmirəmsə xar tutdu. Bəli, bəli, xar tutdu. Elə deyirlər evdəkilər. Əsas odur ki, dərmansızdır. Uşaqlara ürək rahatlığı ilə vermək olur. Bu, məsəl üçün, heyva ağacımızdır. İnşallah payızda bəhrələnəcəyik bu ağacdan da. Bu isə gavalıdır. Gavalımız hələ yetişməyib. Hələ ki, yaşıldır, kaldır. Ağaclarımız lap çox böyük deyil. Əslində, 8-9 ilin ağaclarıdır belə götürəndə. Bəziləri 7 ilin ağaclarıdır. Həyətimizdə hər cürə həm yay mövsümünə uyğun, həm payız mövsümünə uyğun meyvə ağaclarımız var, alma ağacımız da var. Bunlar biraz iri ağaclardır, çəkib göstərmişəm. Bu, məsəl üçün, səhv eləmirəmsə, göyəm ağacıydı. Ondan adətən qaynanam turşu eləyir, daha sonra kompot eləyir. Çox yeyilmir, amma bişirməyə yarayır. Bu isə nar ağacıdır. Bu da yenidən vişnə ağacımızdır. Vişnə çoxdur, hədsiz çoxdur. Vişnələrimiz boyut olaraq elə də böyük deyil, amma ki, yenə də bizi təmin eləyir də. Yəni, demək olar ki, bazardan alıb gətirdiyimiz heç bir meyvəni bişirmirik. Bir dənə, məsəl üçün, artıq yetişən vaxtı moruq ola bilər, malina ola bilər, bunları alıb bişiririk. Bu isə xanımlar, vlogun adından da gördüyünüz kimi maraqlı qazanımız budur. Dediyim maraqlı qazan budur. Bu qazan nədir? Bu qazan məxsusi sok üçündür. Yəni, meyvə şirəsi hazırlamaq üçün qazandır və gördüyünüz kimi qədimi bir qazandır. Bu isə ucluğudur xanımlar. Növbəti kadrlarda daha aydın göstərəcəm, yəni biləcəksiniz. Deməli, 3 hissədən ibarətdir. Birinci hissə var idi, hansı ki çıxartdım, deşikli olan hissə. Ora meyvə doldurulur. İkinci hissə boş qalır və sonuncu, üçüncü hissəyə su doldururuq. Su içərdən qaynadıqca bu yerdən buxarı vurur və meyvələrdən su ifraz olunub, belə deyim də, xaric olunub, o boş sahəyə tökülür və lüləyindən də süzürük. Çox rahat bir şeydir, çox rahat qazandı, belə deyim. Bu qazanı o vaxtı qaynanam, səhv eləmirəmsə dedi ki, Moskva unvermağından almışam. Qiyməti dəqiq yadımda da 25 manata alıbdır. Təbii ki, indiki manatla ölçmürəm. Yəni, SSR dövrün manatı ilə deyirəm xanımlar. Belə, bu şəkildə gördüyünüz kimi meyvələri bura doldurursunuz və bu hissədən şirəsi süzülür. Ən son hissəyə isə su tökürük ki, su qaynadıqca meyvələr də isinir və ondan su meyvə şirəsi aralanır. Dolduqca isə bu lüləyindən süzəcəyik.
Ətrafın dağınıqlığına fikir verməyin xanımlar. Həm yemək bişiririk, həm qazın üstü doludur və silməmişdik. Dedik birbaşa sonra silərik. 6 kiloya yaxın tutub bu vişnə sokudu. Vişnə soku eləyir qaynına. 6 kilo vişnəni tökmüşdü və gördüyünüz kimi bu şəkildə artıq qaynadıqca, meyvələr belə deyim, sularını buraxdıqca ölüşürlər. Çox rahat bir şeydir. Mən ilk dəfə qaynamda görmüşəm bu qazanı. Sokudakı mükəmməl olur da. Məsəl üçün, biz heç bir şey vurmuruq. Burada isə görürsünüz xanımlar, artıq süzür qaynanam. Dediyim kimi, ətrafın dağınıqlığına fikir verməyin. Heç özümdə elə çox bənd olmadım. Dedim ki, əsas o da çəkim göstərim sizə də. Bilirəm ki, qadınlar, xanımlar başqa bir üsullarla da eləyirlər. Blenderdən keçirtmə, əzmə, belə bir üsullarla. Amma ən gözəli bu qazandı. Amma bilmirəm, indi də satışda var yoxsa yox. Bu isə vişnədən mürəbbə eləmişdi qaynanam. Yarısını bankalara doldurub, yarısı qalıb. Burada isə vişnə kompotudur. Üstünü bastırıb qaynanam. Bu həftə xanımlar evdə böyük bir qonaqlıq oldu. Qonaqlıqda qonaqlarımız da kim idi, belə deyim. Kirvələrimiz idi. Bu yaxınlarda vlogların birində paylaşmışdım ki, Tovuza kirvəliyə getmişdik. Yoldaşımın, sinif yoldaşı oğluna yoldaşımı kirvə tutmuşdu. Sonra bildim ki, kirvəlikdən sonra sən demə xonça qaytardı mərasimi olurmuş və bayramın elə ilk günləri idi. Onlar bizə xonça qaytardıya gəldilər. Belə bir süfrə açmışdıq, hər şey hazırlamışdıq. Sezar salatı eləmişdik, mangal salatı eləmişdik. Bilinçik hazırlamışdıq qəlyanaltı olaraq. İsti yeməklər olaraq isə aş, toyuq və kebab eləmişdik. Bacımla anam da gəlmişdi, bu da bacım oğlu ucaldı, onlar da gəldilər. Rayona gedəndə özümüzlə heç kimi apara bilməmişdik, yalnızca rayonda yoldaşımın xalasının ailəsi bizə qoşulmuşdu. Sonra mən bildim ki, deyirlər ki, kirvəlikdə, yəni qohumlar zadlar bir-birinə qaynayıb qarışmalıdır. Anam gildə gedə bilməmişdi, bura qonaqlığa çağırdıq və onlar da bizə gələrkən əli boş gəlməmişdilər. Hamımıza hədiyə gətirmişdilər. Belə bir çantaydı. Uğra belə bir kofta gətirmişdilər. Yay üçün. Bu isə şalvardı. Hamısı ölçü olaraq böyükdür. Növbəti sezonlarda geyinə bilər. Daha sonra Mehrinə, Uğra belə maykalar idi. Uğra daha bir köynək. Bu köynəyi də qaynama almışdılar. Koftadır, yəni köynək dediyim koftadır. Bunu isə Mehrinə alıblar qızıma. Çantası, figarosu və donu dəst. Belə bir yeni dəstdir. Yoldaşıma bir ədəd köynək və baldızıma da bir ədəd belə çanta almışdılar. Payları çox olsun. Həftənin 5-ci günü, ayın 30-u idi. Uşaqları Çəmbərəkənd parkına aparmışdım. Neçə vaxt idi bu parkda olmaq istəyirdim xanımlar, amma gedib çıxa bilməmişdim. Axırı ki, axşamüstü uşaqları da götürdük, getdik parka gəzməyə, çox-çox bəyəndim. Yəni ki, Bakıda indiyənə qədər olan parkların mən deyərdim ki, ən mükəmməli və əsas odur ki, park deyiləcək bir parkdır da. Yəni, adətən park deyərkən ağlımıza yaşıllıq gəlir, sakitçilik gəlir, şərait gəlir. Dincəlmək üçün yaxşı şərait gəlir, amma bəzi parklarımız var ki, demək olar ki, yaşıllıq sıfırdır. Belə deyim, istidən gedirsən, ölürsən rəsmən istidən. Amma bura o qədər xoşuma gəldi ki, yəni heç gəlmək istəmirdik. Yaşıllıq mükəmməldir, gördüyünüz kimi. Səhv eləmirəmsə, 4-5
4 hektar ərazini əhatə eləyir bu park. Və bir ilə yaxındır ki, açılıbdır və çox qəribədir ki, park hələ yaxşı vəziyyətdədir. Bilmirəm, şəhərin mərkəz hissəsində yerləşir, yoxsa yox. Yəni, Dağüstü parkda yerləşir. Bilmirəm, ona görədir, təmiz qalıb, yaxşı qalıb, yəni şəraiti hələ ki, normaldır, tam istirahət üçün. Nəsə ki, getdiyi uşaqlar üçün belə uşaqların oynaması üçün meydançalar var idi. Sürüşkənlər, yelləncəklər, atraksiyonlar yox idi, yəni belə deyim də, karusel falan yox idi. Pullu xidmət deyil idi, yəni ki, pulsuzdu, uşaqlar gedib əylənə bilirlər. İçində bir dənə restoran var idi. Düzdür, biz restoranında oturmadıq, çünki yeməkləri, menyuları elə də geniş deyil idi məncə. Amma biraz belə parkda oturduq, uşaqlar oynadılar, əyləndilər. Biz də biraz istirahət eləmiş olduq. Mehrinə bu köpüyü fren deyim, adını bilmirəm. Bundan aldıq. Amma bilirsiniz ki, parkda olan, satılan oyuncaqlar falan mağazadakından demək olar ki, 2-3 qat bahasına satılır. Məsəl üçün, mağazalarda bilirəm ki, bunlar 40-50 qəpik belə olur. Amma burada 1 manat aydı. Burada isə uğur üfürür və parkdakı uşaqlar əylənirdilər. Daha sonra anamla bacım gəldi, ucal da bizə qoşuldu. Bir sözlə qızlar tövsiyə eləyə biləcəyim yerlərdən biri oldu. Əsasda dediyim kimi, yaşıllığına heyran oldum və təbii ki, şəhərin ən yüksək yerində yerləşdiyi üçün havası da ayrı bir gözəl idi, mənzərəsi ayrı bir gözəl idi. Biz çox bəyəndik, bir dəfədən, yəni dəfələrlə də olsa gələrəm. Uşaqlar üçün də yaxşı oldu. Daha sonra funikulyorla aşağı düşdük, bulvara. Orada elə çox çəkiliş eləyə bilmədim, artıq qaranlıq idi. Bulvarı da biraz gəzdik bir yerdə. Dəniz mola da getmişdik, dəniz molda da axşam yeməyimizi yedik və çıxdıq, evə qayıtdıq. Evə gəldim və bir yorğunluq çayı isitdim, belə deyim. Uşaqlarla gəzməyə gedib gələndə mən çox yoruluram. Açığı, yoldaşımla gəzməyə gedəndə heç yorulmuram, çünki yoldaşım adətən uşaqları hərləyir, belə deyim. Mən oturub istirahat edirəm, amma yoldaşımsız gedəndə istər-istəməz özüm nəzarət etməli oluram. Düzdür, yəni qaynanam, baldızım, anam, bacım, hamımız bir yerdə çıxmışdıq, amma yenə də bacımın da körpəsi var idi. Uşaqlar üçün çıxmışdıq da, belə deyim, əsas onlar da bizi kifayət qədər yordular. Mən də gəlib çay biraz içim, yorğunluğum çıxsın dedim və kirvələrimizin gətirdiyi paxlava, şəkər buradan nuş eləyib, konfetdən nuş eləyib yorğunluğumu çıxartdım.